Diqqət, mənzilə daxil olarkən qaz sızmasının olmadığını müəyyən eləməmiş, açıq otdan və elektrik şəbəkəsindən istifadə eləməyin. Qaz cihazlarından istifadə eləməzdən əvvəl mütləq otağın havasını dəyişin. Yalnız qaz iyinin olmadığına əmin olduqdan sonra qaz cihazını yandırın. Qaz cihazlarından istifadə eləyərkən yanan odu odluğa yaxınlaşdırdıqdan sonra qaz kranını açın. Qaz cihazlarını nəzarətsiz qoymayın. Kiçik yaşlı uşaqların, ruhi xəstələrin, qazdan istifadə etməyi bacarmayan şəxslərin qaz cihazlarından istifadə etməsinə imkan verməyin. Qaz cihazlarından istifadə edib qurtardıqdan sonra cihaz üzərindəki işlək kranı bağlayın. Qaz iyi hiss elədikdə dərhal bütün kranları bağlayın. Elektrik cihazlarını şəbəkəyə qoşmayın. İşlək cihazları şəbəkədən ayırmayın. İşığı yandırıb söndürməyin və mənzilin havasını dəyişdirib 104 nömrəli telefonla qaz qəza xidmətinə müraciət edin. Uzun müddət evi tərk elədikdə, həmçinin gecə vaxtlarında yatmazdan əvvəl qaz cihazları üzərindəki və nəzarətçi kranları bağlayın. Yanğın baş verdikdə dərhal mənzilə və ya evə gedən qaz xətti üzərindəki giriş kranını bağlayın. 112 nömrəli telefonla Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinə, 104 nömrəli telefonla isə qaz qəza xidmətinə xəbər verin. Daxili qaz kəmərləri və qaz cihazlarına profilaktik xidmət göstərilməsinə maneçilik törədə bilən işlərə yol verməyin. Qaz sobalarının və su qızdırıcıların tüstü kanalları, bacaları, mətbəx və vanna otaqlarının hava dəyişmə yolları qış mövsümünün başlanmasına qədər bina və fərdi yaşayış evlərinin sahibləri tərəfindən təmizlənməli, təmir edilməli və onların vaxtaşırı yoxlanılması təmin olunmalıdır. İctimai binalarda, təhsil, səhiyyə, digər idarə və müəssisələrdə təbii qazdan istifadəyə cavabdeh şəxslər təyin edilməlidir. Məsul şəxslər müəssisə rəhbərinin əmri ilə təyin edilməli və qaz təsərrüfatında təhlükəsizlik qaydalarına uyğun olaraq imtahan verməlidir. Diqqət, bunlar qadağandır. Qaz xətlərinin öz başına çəkilməsi, qaz cihazlarının yerinin dəyişdirilməsi, təmiri və əlavə qaz cihazlarının quraşdırılması. Qaz cihazları üzərində paltar və ya digər alışa bilən əşyaların qurudulması. Qaz cihazları olan otaqlarda tez alışan mal və materialların yerləşdirilməsi və saxlanılması. Unutmayın ki, qəzadan istifadə qaydalarına riayət eləməklə siz özünüzün və ətrafdakıların həyatını təbii qazla baş verə biləcək arzu olunmaz bədbəxt hadisələrdən qorumuş olarsınız.